Mahmud Memmedov 1957-ci ildə anadan olub, 1981-ci ildə Azərbaycan Tibb İnstitutunu bitirib. 1986-1990-cı illərdə Səhiyyə Nazirliyi 4-cü Baş İdarəsinin stomatoloji poliklinikasında baş həkim müavini vəzifəsində işləyib. Yenidən qurma illərində Azərbaycanın ilk iş adamlarından olub, Günay Bankını və Günay Sığorta Şirkətini təsis edib. 1990-cı ildə ictimai-siyasi fəaliyyətə qədəm qoyaraq Heydər Əliyevin hakimiyyətə qayıdışının tərəfdarlarından biri olub. Azərbaycanda ilk müstəqil telekanallarından olan BMT TV-ni təsis edib. 1994-cü ildə Azərbaycan Demokratik Sahibkarlar Partiyasını yaradıb. 1990-cı illərdə ölkənin ən populyar kütləvi informasiya vasitələrindən olan Günay qəzetini təsis edib. Ölkənin ən tanınmış simaları Bakı şəhərinin hazırki icra başçısı Eldar Əzizov, prezidentin köməkçisi Zeynal Məqdəliyev, millət vəkilləri Mikail Mirzə, Mətləb Mütəllimli, Cümşüd Nuriyev, Hacı Mail və bir çox başqa tanınmış simalar partiyanın rəhbərliyində təmsil olunub. 2021-ci ildə Azərbaycan Demokratik Sahibkarlar Partiyası Hakim Yeni Azərbaycan Partiyası ilə birləşib. İqtisad üzrə fəlsəfə doktorudur. Mahmud Məmmədov məşhur bankir, biznesmen, iş adamı, sonradan ictimai siyasi xadim, Azərbaycan Demokratik Sahibkarlar Partiyasının sədri. Yəni bu titulları, adları çox sadalamaq olar. Sizin ulduzunuz 90-cı illərdə birdən-birə parladı. Və düzdür, mən o zaman gənc idik. Və sizi daha çox kütləvi informasiya vasitələrində, eyni zamanda xüsusilə Günay qəzetində çox populyar, məşhur bir qəzet idi. Amma sonradan Mahmud Məmmədov kölgəyə çəkildi. Birdən-birə sanki yox oldunuz. Yəni, siyasi episentrdə, siyasi səhnənin mərkəzində olan bir adam birdən-birə kölgəyə çəkildi. Və bu yaxınlarda kütləvi informasiya vasitələrində mən sizin 90-cı illər barəsində, xüsusilə rəhmətli Heydər Əliyev, hazır ki prezident İlham Əliyev, o cümlədən mərhum Cəlal Əliyev haqqında olduqca maraqlı xatirələrinizə rast gəldim. Çox qəribədir ki, demək olaraq ki, 30 il ərzində biz bunları bilməmişik. Amma sizin bu qədər yaxın təmaslarınız, bu qədər özü xüsusilə Əliyevlərin iqtidarından öncəki dövrdəki fəaliyyətiniz birdən-birə üzə çıxdı və dövlətin qurulması və təşəkkülü məhz Heydər Əliyevin adı ilə bağlıdır və bu xatirələr mənə olduqca maraqlı göründü. Xüsusilə Heydər Əliyevin 100 illik ərəfəsində, 3-cü Cumhuriyyətimizin banisinin 100 illik ərəfəsində. Ona görə də Mahmud müəllim, mən sizə dərhal müraciət edim. Çünki ilk təmasdan belə anladım ki, siz mənim fəaliyyətimi təqib etmişsiniz. Mən də əlbəttə ki, sizin kimi əfsanəvi iş adamının və bankirin, biznesmenin fəaliyyəti haqqında məlumatlı olmuşam. Amma çox maraqlıdır ki, heç zaman yollarımız kəsişmədi. Amma bax, bu sizin xatirələriniz o qədər mənim diqqətimi cəlb etdi ki, mən istədim ki, siz bunu məhz kameralar qarşısında söyləyəsiniz. Kameralara danışasınız ki, bu tarixdə həkk olunsun, tarixdə qalsın. Və bəlkə 10 illiklər keçəcək, 100 il keçəcək, amma Heydər Əliyev haqqında, İlham Əliyev haqqında, Cəlal Əliyev haqqında, digər Əliyevlər haqqında sizin o nadir xatirələriniz, özəl xatirələriniz bəlkə də yaşasın. İlk sualım ondan ibarətdir ki, 30 il ərzində siz niyə bunları danışmadınız?
Sağ olun ki, maraq göstərdiniz. Mən sözünüzü gözləməzdim ki, mənim yazım, xatirələrim belə bir əks səda doğuracaq. Bildiyiniz kimi bu Ulu Öndərin 100 illiyidir. Bəlkə həm də mən Heydər Əliyevin, Ulu Öndərin 100 illiyini görmək qismət olmasaydı, bəlkə həm də elə bu xatirələrim də heç vaxt işıq hızı görməzdi, kiminsə xəbəri olmazdı. Yəni, xanım, siz o vaxt həkim işləyirdiniz də. Bəli. Və heç zaman siyasətdə olmamısınız. Bəli. Sizi hakim zümrə ilə, elitə ilə heç nə bağlamayıb. Birdən-birə necə oldu ki, siz Heydər Əliyevlə tanış olmaq qərarına gəlir ki, o zaman da Heydər Əliyev artıq həyat uğrunda mübarizə aparırdı. Yəni, Heydər Əliyev siyasi fəaliyyətdə deyildi. Siyasi mübarizə aparmırdı, o həyat uğrunda mübarizə aparırdı. Mən çox maraqlı insanlarla, böyük şəxsiyyətlərlə ünsiyyətdə olmuşam, tanışdığım olub. Buna da mənim əsas səbəb sənətkarlığım. Mən Tibb Universitetinin stomatoloji fakültəsini bitirmişdim. Və 80-ci illərdə mən o zamanlar Səhiyyə Nazirliyinin 4-cü baş idarəsi var idi. Hansı ki, Mərkəzi Komitənin, Nazirlər Kabinetinin rəhbər işçilərinə xidmət göstərirdi, onların ailə üzvlərinə xidmət göstərirdi. Və demək olar ki, çox o vaxtın vəzifəli şəxsləri ilə ünsiyyətdə olurdum. Mən də bir gənc, bir mütəxəssis kimi, həkim kimi, mənim üçün də maraqlı olurdu bu şəxslərin haqqında məlumat toplamaq, onlarla ünsiyyətdə olmaq, söhbət eləmək. Mən demək olar ki, həmin o illərdə Heydər Əliyev haqqında, bəli, bilirdim ki, Azərbaycan xalqının fəxridir, Moskvada yüksək vəzifə tuturdu və demək olar ki, SSR-nin birinci şəxslərindən biri idi, bizim fəxrimiz idi hamımızın. Amma ancaq belə televizorda, mətbuatda o qədər də belə siyasətlə maraqlanmırdım, o zamanlar heç olmazdı da maraqlanmaq. Siz bilirsiniz ki, Heydər Əliyev vurulub da, vurulmuşdu. Onun haqqında məlumatınız var idi. Politbürodan çıxarılmışdı. Yox, indi mən istəyirəm nədən danışım. O zamanlar mənim çox böyük şəxsiyyətlərlə tanışdığım yarandı. Və Heydər Əliyev siyasi bürodan uzaqlaşdırılanda, o istifa verəndə ən birinci mənə onun haqqında o zamanlar ki, Milli Elmlər Akademiyasının prezidenti Eldar Salayev. Eldar Salayev Heydər Əliyev haqqında o qədər gözəl sözlər danışırdı. Onun şəxsiyyəti haqqında o qədər fikirlər söyləyirdi. Onun Azərbaycan üçün elədiyi işlər haqqında mənə məlumatlar verirdi. İstər-istəməz Heydər Əliyevə məndə qarşı simpatiya yaranırdı. Və ondan əlavə, mən çox yaxın dostum, mərhum Eldar Kuliyev, məşhur kino rejissor Azərbaycanın xalq artisti Eldar Kuliyev. Heç vaxt yadımdan çıxmaz, 86 ya 87-ci il idi. Filarmoniyanın yanı ilə qalxırdıq. Yadımdan çıxdı o, kükənin adı hansıdır. Qarşımızda o prezident aparatının İstiqlaliyyət küçəsidir. İstiqlaliyyət küçəsi. O vaxt komunistik. Ondan da qabaq Nikolayevski. Bəli, bəli. Mən maşını deməli, avtomobili sürürəm, Eldar da yanımdadır. İndiyə qədər yanı birinci o mənə dedi ki, ya 87 ya 88-ci illərdir. Hə, dedim Mahmud, yadında saxla, bu binanı Heydər Əliyev tikib. Və keçdirsə o gəlib bu binada oturacaq. Yəni, bu yanımda olan insanların söhbətindən, əlbəttə bu Heydər Əliyevin şəxsiyyətinə məndə böyük maraq yaranmışdı. Və sonra mənim yadıma gəlir, keçmiş Bakı Sovetinin sədri var idi, Aydın Mamedov. O vaxtlar hamısı ataq dinlə çağırırlardı, Aydın Yusufoviç, Eldar Yunusoviç, beləkinə. Aydın müəllim mənə danışdı ki, Heydər Əliyev hakimiyyətə gələndə, yəni o 69-cu ildə, ya xatırlamıram, neçənci ildə Azərbaycanın rəhbəri seçilmişdi. O zamanlar Bakının əhalisinin haradasa
60%-dən çoxu qeyri-azərbaycanlıydılar. Və deyir, məni Bakı Sovetinə rəhbər təyin eləyəndə mənə dedi ki, gözünüzü yumuz, bütün rayonda nə qədər azərbaycanlılar var, Azərbaycan millətini. O zamanlar nəsə, deyəsən, Bakı qapalı şəhər idi, yəni qeydiyyatı almağa icazə yox idi rayon cəmatının. Və deyir, birdən-birə biz bu mütənasibliyi pozdu. Azərbaycanın Bakıda, paytaxtda, Azərbaycanın paytaxtında Azərbaycanların sayı xeyli artdı. Və əlbəttə bu sözləri, bu xatirələri elə böyük şəxsiyyətlərin dilindən eşitdiyicəm, istər-istəməz Heydər Əliyevə qarşı məndə böyük simpatiya, böyük rəğbət yaranırdı. Və məlum o 90-cı il hadisələrində elə oldu ki, artıq 89-cu ildən mənim Moskva mehmanxanasında ofisim var idi. Biz Eldar Kuleyevlə bir yerdə bir mərkəz yaratmışdıq. Həm mədəni, həm iqtisadi bir mərkəz. İndiki Fermont otelin yerində yerləşən. Bəli. Gənc nəsil bilmir. Ona görə. Bəli, bəli. Moskva otelində. Bəli. Əski nəsil bilir. Bəli. 601-ci otaqda biz kiraladıq. Orada ofisimiz idi bizim. Və 90-cı il hadisələri gözümüzün önündə idi. O qanlı yanvar hadisəsi. Əlbəttə, hər bir kəs kimi bizi çox kədərləndirmişdi, həyəcanlandırmışdı. Hamımız demək olar ki, vətənpərvərlik hissi oyatmışdı o hadisələr bizdə. Ulu Öndərin Azərbaycan səfirliyində, Moskvanın Azərbaycan nümayəndəliyində məlum çıxışı biz hamımızda rəğbət oyatdı ona qarşı. Belə oldu ki, məncə ya aprel-may ayları idi 90-cı ilin. Eldar Kuleyev mənə dedi ki, istəyirəm Heydər Əliyevlə bağlı qayıdış filminə başlayaq. Bəs həmin o filmi fikirləşirdi ki, kimləri göstər, hansı operatoru seçsin, kimləri göndərsin, Naxçıvandan başlasın filmin başlanğıcı. Ya Heydər Əliyev artıq Naxçıvanda idi ya Moskvada idi? Yox, Moskvada idi. Yəni. Moskvada idi. Moskvada idi, bəli. Deməli, onda mən dedim ki, biz başlayacaq maliyyələşdirməyə. Onları biz xırda bizneslə məşğul idik həmin bu təşkilatda, şirkətdə. Və ilk dəfə mənim yanımda bu dahi şəxsiyyətlə Eldar Kuleyev başladı danışmağa. Telefonla mənim üçün çox maraqlı idi. Mən də belə müəyyən hissiyata qapanırdım ki, bu şəxsiyyətin səsini eşidək o vaxtlar. Əfsuslar olsun ki, yox idi o mikrofonu başasan, qulaq asasan. İstər-istəməz eşidirdim səsini. Heydər Əliyev çox bəyəndi bu fikri, Eldar Kuleyevin. Hətta məncə operatorun seçimində də özü məsləhə gördü kimi seçimi. Vladimir Konyakin operatoru. Deməli, biz təşkil elədik, onlar getdilər Naxçıvana. Sonra elə oldu ki, Dubai'da, Abu Dhabi'də şirkətimi qeydiyyata aldırdım avqustun əvvəlində və ayın avqustun 6-sı Bakıya döndüm. Elə oldu ki, həyətdən maşınla çıxanda mənə qarşı suiqəst oldu. Suiqəst oldu və mən ciddi yaralandım. Bir anlığa, yəni mənim üçün gözlənilməz oldu. Yəni heç bir zaman belə bir şey gözləməzdim ki. 90-cı ildə. 90-cı ilin avqustun 8-də. Avqustun 8-də. Əlbəttə, o dövrlərdə Azərbaycanda böhran vəziyyət idi. Yəni, nə hüquq mühafizə orqanları, nə Respublikanın rəhbərliyi əminamanlıq yarada bilmirdilər Respublikada. Hərə bir dəstə yaratmışdı, hərə bir silahlı dəstə yaratmışdı. Yəni, qarşılıq idi. Və belə bir hadisə məni əlbəttə çox belə
şoka saldı ki, belə bir hadisə oldu. İstəmirəm onların təfərrüatına. Siz ondan öncə Heydər Əliyevlə artıq tanış olmuşdunuz mu? Əlbəttə, Eldar Kuliyev ona dedi ki... Siz Eldar Kuliyev tanış eləmişdi. Bəli, bəli, bəli. Eldar Kuliyev, amma ki, qiyabi. Bir dəfə ya iki dəfə də mən də telefondan dedi, çox sağ ol ki, yəni ki, mən dəstəkləyəcəyəm həmin o filmi. Və əlbəttə bu sarsıntıdan Eldar... Yəni siz bilirdiniz ki, siz danışanda sizi dinləyirlər. Yəni sözün düzü bir söz əhəmiyyət vermirdim, onu sonradan bildim. Onu sonradan bildim. Nədən bildiniz? Nədən bildiniz? Elə bir dəfə bu haqda geniş yazılıb o naşirin ölümün kitabında. Biz Eldar Kuliyevlə demək olar ki, hər gün görüşürdük. Axşamlar evində, günortalar bizim oteldə, otel ofisimizdə görüşürdü və Eldarın Kuliyevin çox geniş əhatəsi var idi. Belə həm dövlət adamları, həm ziyalılarla və onun evində mən də elə Vaqif Hüseynovun o vaxtı DTK-nın sədri ilə tanış olmuşdum. Və bir dəfə elə axşam vaxtı o belə zarafat yana dedi ki, yaman Eldar Kuliyevlə coşmusunuz siz. Yəni daha dəqiq yadımda deyil, amma yəni ki, arası zəng eləyirsiniz, zad eşitirdi. O eşitirdi, açıq demədi. Eşitirdi. Amma Eldar Kuliyev elə Vaqif Hüseynovla mən şəxsən tanış olmamışdan qabaq həmişə deyirdi ki, yaxın dost idilər Vaqif Hüseynovla. Amma həmişə mənə deyirdi ki, çox təhlükəli adamdır. Eldar Kuliyev mənə deyirdi. Vaqif Hüseynov haqqında. Bəli. Hətta yadıma gəlir, deyirdi ki, meyitlərin üstündən keçər. Yəni, öz necə deyim, istədiyini əldə etməkdən ötürü. Mən amma gözləməzdim ki, bu səviyyədə kimsə əmir versin, ya nəsə olsun ki, məni aradan götürsünlər, mənə qarşı suiqəst olsun. Yəni, heç ağlıma gəlməz. Niyə məhz sizi seçdilər, Eldar Kuliyevi yox? Çünki, axı, həmin layihənin başında Eldar Kuliyev durmuşdu. Bilirsiniz, indi bəlkəm də Eldar Kuliyevin xasiyyətini bilirdilər ki, həm də Eldar Kuliyev çox böyük şəxsiyyət idi. Bir şey olsa da həyatdan geçsəydim, bəlkəm o qədər də gözə görsənməz olardı bu. Amma Eldar Kuliyevə qarşı olsaydı bu, məncə... Böyük əks sədası olardı, bəli. Yox, amma məndə də suiqəst olanda mən bildim ki, o zamanlar Daxili İşlər Naziri General Əsədov, o da ciddi bu işlə məşğul idi. Sonra mənim yaxın dostum idi, Bakı Şəhəri Prokuroru, həm də ki, Eldar Kuliyevin BBC-nin həyat yoldaşı idi, Nizami Ahmedoviç Əliyev. Bunlar çox ciddi məşğul olurdular bu işlə. Amma dəqiq bilmirdim nəyə görə. Mən sizə etiraf edim ki, hətta evdə ailə üzvlərim, valideynlərim belə şübhəli yanaşırdılar ki, nə oldu səniz, nə ola bilər bu? Müəyyən vaxtdan sonra ailəvi dostumuzdan şübhələnirdim. İçmədim ağlıma hardan gəldi o, Sadıq Əliyevdən. Sadıq Əliyev, o DTK-nın... Sadıq Əliyev, bəli, DTK-da o zamanlar, bəli, KGB-də, yox, polkovnik idi, bəli. Məncə, 5-ci idarəni rəis mavini idi, deyəsən. Ondan şübhələnirdim, amma yenə də dəqiq bilmirdim. İndi ömürlü həb cəzasına məhkum oldu. Deməli... Bu hadisə... Şəmsəddin Xanbabayevın qətlini təşkil edən Sadıq Əliyev. Yəqin ki, onun nəzərdə tutur. Xanbabayevdə, siz məndən sonra, bir müddət sonra eyni silahdan Telman Kuliyev akademiki vurdular. Eyni silahdan. Nəsə onun şansı gətirmə, o da evinin qabağında. Eyni ssenari idi. Mən də evimin qabağında. Mənim şansım onda gətirdi ki, birinci güllə açılmamışdı. Mən başımı aşağı salıb dua eləyirdim Allaha. Həmişə mən imanlı insan olmuşam. Başımı salıb aşağı
dua eləyirdim. Demə, tüfənci qoyublar, o vaxt da abrez deyirdilər. Nəsə, birinci güllə açılmamış. Birinci güllə açılsaydı, bəlkə indi biz mən sizin qarşınızda otura bilməzdim. İkinci güllə avtomobili hərəkət edicə arxa şüşədən vurdu və boyun nahiyəmi tutdu. Belənkinə bir müddət sonra üstü açıldı ki, bunu KGB, o zamanki KGB idi elə adı. Vaqif Hüseynovla Sadıq Əliyev bunlar təşkil edib. Bəli, onlar üstü açıldı, artıq başladılar. Sadıq Əliyevi prokuraturaya çağırmaq belənkinə. Sizin məsələ ilə bağlı? Bəli, bəli, bəli. Mənim məsələmlə bağlı. Bir də həmin akademik... Quliyevlə bağlı, bəli. O ilə bağlı çağırmağa başladılar. Əlbəttə onda Vaqif Hüseynov imkan vermədi və bu iş duruldu, dayandırıldı. Dayandırıldı. Elçibey dövründə o zaman baş prokuror Mavi işləyirdi. Rövşən Əliyev, mərhum Rövşən Əliyev çox güclü kriminalist idi, istintakçı idi. O bu işi yenidən başladı. Hətta bir neçə fərdə bunlar təşkilatçı Sadıq Əliyev idi. Amma əsas cinayətkarlar isə Xalq Cəbhəsinin nümayəndələri idi. İcraçılar onlar idi. İcraçılar, bəli. Xalq Cəbhəsinin üzvləri idilər. Yəni belə bir Xalq Cəbhəsinin rəhbərliyi, mən istədiyim xəbəri yox idi belənkin. Amma bunlar KGB tərəfindən Xalq Cəbhəsinin salınmış ola bilər agentləri idi. Bunlar yenə həbs olundu. Həbs olundu, amma həmin o icraçıların əsas iki qardaş idilər. Onların atası mərhum Elçibey ilə yaxın dost idilər. Və mənim yadıma gəlir, çox böyük mübahisələr oldu. Hətta mübahisədən Ali Məhkəmənin sədri də mən olduğum məclisdə sonra Baş Prokuror birinci mavini o zamanlar Mətləb Mütəllimovdan etiraz edirdilər. Lakin həmin şəxsləri bıraxdılar və iş də elə batdı. İş də elə batdı. Hərbi məhkəmədə idi, iş batırıldı. Heydər Əliyev o zaman bu məsələdən məlumatlı idi mi? Mənim xəbərim yox idi. Mən inandırım sizə, mən Heydər Əliyev heç vaxt deməmişdim. Mən yenə də bir söz şübhəli idim. Mən tam belə bilirdim ki, bu məsələdir. Bu məsələdir. Çünki mənə suiqəst olmaqla demək olar ki, Eldar Quliyevi sındırdılar bunlar. Niyə? Təsəvvüzə gətirir də indi. Mən belə yaralı vəziyyətdə. Bəlkə də Eldar Quliyev bilirdi artıq ki, nə məsələdir. Və o həyəcandan, əsəbdən ürək tutması oldu. Onu uzun müddət, mən hətta yaralı vəziyyət içindən dedi ki, danışma, heç nə eləmə. Çox hələ rəncrufu da hələ ağarmışdı belənkinə. Yəni, Eldar Quliyev film məsələsindən vaz keçdi. Vaz keçmədi, bir sözünü gətirdi. Bəlkə mən də vaz keçdim. Mən deyim ki, qorxmamışdım, yox, mən gedirdim arxası ki, doğru olmaz. Yəni, həqiqətən, siz təsəvvür edəcəksiniz, evin qabağında suiqəst olsun, bizə belə çox ciddi. Məndən də sonra, məndən qabaq Xan Babayev olmuşdu. Sonra məndən sonra Telman Quliyev oldu. İki nəfər rəhməti getdi, mən tək qaldım. Yəni, artıq istər-istəməz, deyim ki, mən yox, arxası can gedirdim, yox. Əlbəttə, bu unuduldu, getdi. Və mənim üçün gözlənilməz hadisə idi ki, 7 ildən sonra, sağ olsun o Respublika Baş Prokurorunun birinci mavini, çox prinsipial insan İsa Nəcəfov, məncə, mən bildiyimə görə, Ulu Öndərə məruz eləmişdi. Ya Ulu Öndər onu özü çağırıb bu işi tapşırmışdı. Bu iş yenidən açıldı. İndi can xatırlayıram ki, mən baş prokurorluğa çağırandı. Mən təəccübləndim. Görürsən, nəyə görə məni çağırırlar? Bu artıq Heydər Əliyevin hakimiyyətə dönüşündən sonra baş verir. Bəli, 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 bəli. Həmin adamlar tutuldu, böyük istintaq getdi. Yəni, belə hadisələr, yəni hadisə belə cərəyan etdi. Heydər Əli ilə nə zaman tanış oldunuz? İlk şəxsi tanışlığınız. Mən artıq sözün dizi o ki, suiqəstdən sonra özüm çox ehtiyat edirdim. Ehtiyat edirdim. Düzdür, imkanım daxilində
Eldar Salayev məsəl üçün məndən deyirdi, xahiş edirdi. Mən Xalq Cəbhəsinin üzvlərinə maddi yardım edirdim. Hələ ilk dəfə yadıma gəlir. Məncə ya 88 ya 89-cu ildə idim. Gəlsən ilk dəfə idi ki, Azərbaycanda dəmir yolçular tətil elan etdilər. Tətil elan etdilər. Ora maddi dəstək lazım idi onda. Stomatoloqlar yaxşı pul qazanırdı, hə? Yaşamırdıq, yaşamırdıq. İndi demirəm ki, varlı idim, amma bilirsiniz necə, özümüzdə borc bilirdik və insanların, mənim yadıma gəlir, o mitingləri, milyonlarla insan, yüz minlərlə insanlar mitingə gedirdik, hamımız iştirak edirdik. Yəni, hər imkanı daxilində yardım edirdik. Amma 90-cı ildə... Amma mən bunu da heç vaxt, reklamacım ilk dəfə sizə deyirəm ki, hətta həmin o, Eldar Salayev göndərmişdi mənə, Xalq Cəbhəsinin fəallarından biri. Mənə deyirdi ki, bax ona, yəni dedi ki, mən sizə bir yazım verim də ki, mən dedim, mənə ehtiyacım yoxdur. Dedi, ilk dəfə pulu siz verirsiniz, bu maddi yardımın. Dedim, halal xoşunuz, deyək ki, millətin xeyrini olsun. Amma 90-cı ildə artıq siz Abu Dhabi'də firmanızı qeydiyyatdan keçirib, İlkin biznesə başlayıb... Mən artıq 89-da başlamışdım. Başlamışdım. Mən nə üçün biznesə keçdim? Yaxşı, yəni, pis həkim deyildim. Yəni, bacarırdım, ona görə də yaxşı, hörmətli şəxslər mənim yanıma gəlirdi, ailə üzvləri gəlirdi. 89-cu ildə məni İtaliya dəvət elədilər və bu mənim üçün... Mən elə ora getməyə qorxurdum ki, KGB-nin qorxusundan ki, heç vaxt xarici səfərdə olmamışdım. Nə də ki, bu partiyanın üzvü deyildim. Nəsə, dəvət edilər Bologna şəhərinə. Və Bologna İtaliyanın ən varlı şəhərlərindən biridir, mərkəzində yerləşir. Və mən orada özəl sektorun nə kimi yüksəklərə qalxdığını gördüm, şahidi oldum. Oradan qayıdandan sonra artıq 90-cı ildə mən dedim, yox, mən artıq özəl sektorla məşğul olacağım və belə mənim özəl sektorda həyatım... Hansı sahədə ixtisas? Nə satırdınız, nə alırdınız? O zamanlar neyinə bilərdim? Məsəl üçün, Moskvada birja yaranmışdı, Moskovski birja. Orada yer aldım, orada adam otuzdurdum, oradan bura istehsalat sahələri satırdıq, müəyyən mallar satırdıq. Yəni, xırda ticarətdən böyük bir... Yəni, pulum da yox idi ki, deyəm, məsəl ki, çünki həkim, yəni özümü dolandıra bilirdim, valideynlərimə yardım edə bilirdim, amma başqa bir, elə bir, böyük bir pul sərvət sahibi deyildim mən. Yüngül sənaye istehsalından söhbət gedir də? Yox. O, služebni romanda deyilən kimi, lokkaya promuşsunuz. Ən birinci dəfə, ən birinci dəfə kərpiç zavodu satdıq Azərbaycana, bir iş adamına. İndiyə qədər yadımdadır, sonra nə bilmə, avtomobillər gətirirdi. Yəni, xırda ticarət. Həmin o birjada aldığımız, o nə idi adı, Sıryavaya birja idi ya adı belə, Moskovski birinci yaranmışdı belə bir özəl bir təşkilat. Deyəsən, rəhbəri Tarasov idi o vaxtlar, Artyom Tarasov. Bəli-bəli, olmuşdu. Var idi, verilmiş. Orada mən yer almışdı, orada Azərbaycandan bir dən bizdə idi yer. Bu, bizə imkan yaradırdı ki, oradan müəyyən Bakıdan sifarişləri götürür, oradan gətirir. Sonra kompüterlardı, kapravalni, o maşınlardı belə inkinə. Və Heydər Əliyevlə nə zaman ilk dəfə tanış oldunuz? 91-ci ilin, xatırlamıram ya, oktyabr ya noyabr ayıdır, noyabr ayıdır belə inkinə. Vəziyyət çox ağır idi. Ofisimin qarşısında, o maskotin qarşısında hər gün mitinglər idi. Bir gün mütəllibovçular idi, bir gün xalq cəbhəçilər idi. Yəni, belənkinə mütəmadi olaraq dəyişilirdi. Bezmişdi bu mitinglərdən. Hərdən bir bizi də hədələyirdilər məmnəyə görəsə. Və telefon zəngi oldu, bilmədim haradan tapmışdılar, nədirsə götürdüm. Telefonda dedi ki, salam, salam, bəs bu Cəlal Əliyevdir. Cəlal Əliyev mən tanıyırdım ki, akademikimiz bir dəfə də
poliklinikada mənim yanıma gəlmişdi. Yəni, patient kimi müraciət eləmişdi. Dedim, bəli, buyuruz. Dedim, mən sizinlə görüşmək istəyirəm. Mənə qəbul edə bilərsiniz. Və deyim ki, böyük bir sevinclə dedim ki, gəlin. Yox, dedim, buyuruz, gəlin. Amma ki, bir tərəfdən qorxu bürüdü. Çünki düz qabağımda miting. Əlbət, Cəlal Əliyevi güdürlər. Sağ tərəfdən DTK. DTK. KKB. Hə, yəni, bilirsiniz, həyəcanla dedim, bəli, buyuruz. Dedim, həyatın metamorfozlarına baxın. İnanmam, kimdirsə ki, yox, mən dedim, gəlsiniz. Mən etiraf edirəm ki, həyəcanlanırdım. Deyirdim, indi növbəti dəfə nəsə mənə olacaq ya belənkinə. Və indiyə qədər mənim yad xatırlayıram. Bu gəldi, oturduyum. Elə başladı ki, söhbəti. Eləsə mənə davaya gəlib. Bilirsiniz, mən qarşımda o qladiator gördüm. Cəncavər gördüm. Bu, onun belə spesifik danışığı var idi. Dişlərini də bir-birisindən qıcırdı. İki dəqiqədən bir əlini vururdu yumruğu. Da bilmirdim, mənim nədir günahım. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Da oradan da böyük şəxsiyyət idi. Deyirdi ki, Heydər Əliyevin nəfəsindən qorxurlar bunlar. Mən Kruçkovun, danışdı Kruçkovun yanında nələr demişdi. Sonra kimlərin yanında, indi xatırlamam, amma Kruçkovu xatırlayıram ki, qəbuluna düşmüşdü və orada çox kəskin danışmışdı, öz sözlərini demişdi. Və belə, bilirsiniz, buna baxdıqca, mən də istədim özümü ona oxşadam. Ki, belə qorxmaz olam. Mən anlamadım ki, sözün zibun üçün gəlmişdi, amma tanış olduq. Tanış olduq və başladı. Sonra demək ki, hətta bu bunlar, alçaqlar məni deyir, o zamanlar Mərkəzi Komitənin, sonra müəyyən bir elitanın, bunların özəl tükanları var idi. Tükan, bir ya iki dənə. Orada əlbəttə akademiklər, Mərkəzi Komitənin şöbə müdürləri, katiblər orada evləri üçün bazarlıq eləyirdilər. Və o dedi ki, məni orada buraxmırlar. Bu doğrudan da mənə çox təsirli elədi ki, yəni, bu cür alimimiz, bu cür insan ehtiyac içində yaşayır. Və ilk dəfə Əliyevlər ailəsinə mənim tanışdığım belə oldu. Üstündən təxminən bir həftə keçmiş, dedi ki, yanıma bir adam göndərəcəyəm. Yəni, bir oyunla tanış ol, dedi, mən buyuruz. Artıq bir sünəcədir, Cəlal Əliyevlə görüşdən sonra artıq özüm də başladım, biraz cəsarət topladım. O kişi belə indiyə qədər gözümün qarşısındadır. Və yanıma Rafael Allahverdiyev gəldi. Mən hiç tanımırdım kimdi, harada işləyib, nədir. Və tanışdıq verdi və söylədi ki, Qeydar Əliyeviç, o vaxtlar biz hamımız Qeydar Əliyeviç deyirdi. Sizi dəvət eləyir Naxçıvana. Dedim, böyük məmniyyətlə bəs görüm, bilet tapım. Dedil, darıxma, bəs məsələ həll olunub. Elə oldu, sabahsı günü Rafael Allahverdiyevlə getdi havalimanına. Naxçıvanda bizi qarşıladılar. Getdim, Ulu Öndərlə tanışdığımız belə başladı. Çox maraqlı görüş idi. İndiyə qədər mən xatırlayıram həmin o görüşümüzü. Belə görüşən kimi, mən bir doğma insan kimi, sanki mənə çoxdan tanıyırdı. Bağrına bastı, oturdu. Uzun söhbətimiz oldu bir. Bəlkə 3 saat, bəlkə 4 saat xatırlamıram. Nə soruşurdu sizdən? Yox, məndən bir şey soruşmurdu. Daha çox dinləyirdi. Heydər Əliyev daha çox dinləməyi sevirdi. Yox, birinci görüşümüzdə mən açıq deyim. Mən axı kiməm ki, bir özəl sektorun nümayəndəsi yeni belə. Amma bilirdim ki, hiss elədim ki, məni tanıyırdı artıq. Nə hiss etdiniz? Yəni, artıq hakimiyyətə hazırlaşırmı? Məli, birinci dəqiqədən deyim ki, gedərək, Azərbaycan xalqının sizə böyük ehtiyacı var. Reaksiyası necə oldu? Xatırlamıram. Xatırlamırsın. Həqiqəti deyirəm, xatırlamıram. Hətta birdən-birə o qədər doğma söhbət başladı.
Onları belki heç vaxt demeyeceğim ben de. Daha bir sual. O zaman artık Heydər Əliyev öz siyasi partiyasını yaratmağa başladı. Necə partiya qoşulmadınız? Siz Heydər Əliyevin... Yok, mənə, siz Heydər Əliyevin mənə məsləhət olmuşdur. Pərəstiş şarıydınız. Yok. Yeni Azərbaycan partiyası. Yok, mən hiç xəbərim yox idi. Yox idi. O partiyanın yaranmağından. Bəlkə də məsləhət deyildi. Bəlkə də məni qoruyurdu. Çünki o zamanlar mənə hələ vurmaq çox asan şey idi. Hüquq mühafizə orqanları tərəfindən ya belənkinə. Bakıya qayda... Bir də maraqlı nədir? Saata baxıram ki, təyyarə uçmalıdır. Durdum ki, bəs çox sonra gedirəm də mən. Dedi, yox, sən burada qalıcısın. Dedim, gedirəm, mən xayiş edirəm, mən buraxız gedim, mənim soyuqla, Naxçıvanda çox soyuq idi, belə dəyişət. Soyuqla mənim aram yoxdur. Dedi, yox. Həmişə belə çox maraqlı idi. Məni tuturdu, belə içindən də. Mən o yaşda insanda, onda güc hiss edirdim. Mən deyirdim, bunun kinində nə qədər güc var. Ancaq kin gücü ilə belə də belə, yox deyir, sən qal gör, mən nəziyyət keçirəm. Dedim də, axı, mənim nə günahım var da belənkinə. Nəsə, məni yola saldılar, hələ Rafael Allahverdiyevlə deyilə. Bakıya qayıdandan sonra təzyiq hiss elədiniz? Yəni, artıq yox. Bakıda məlumat var idi, amma ki, siz orada Heydər Əliyevlə görüşürsünüz. Məlumat 100% var idi, çünki çox adamlar artıq başladı mənə yaxınlıq eləməyə, hiç tanımadığım, yəni tanımadığım vəsfə sahibləri. Maraqlı idi, hamısı belə qalmışdı ki, Heydər Əliyev gələcək hakimiyyətə ya yox. Mən inandırım sizi, hələ o dövrdən, o ki, mənə Eldar Kuliyev vaxtı ilə demişdi, Allah rəhmət eləsin ona, o ki, mənə demişdi ki, Heydər Əliyev gəlib o binada oturacaq. Mən də elə beynimdə qalmışdı, kimi görürdüm, deyirdim, Heydər Əliyev gələcək. Kimi görürdüm, Heydər Əliyev hakimiyyətə gələcək. Belə. Bir yoldaş var idi, daha adını çeşmirəm, Nazirlər Kabinetində şöbə müdürü idi. Naxçıvanlı idi. O da rəhmətə gedib. O iki dağıdan biri. Amma Mahmud, nə düşünürsən? Nə olacaq? Hangi da Allahın qisməti də görək. Bəs. Yaxşı olar inşallah. Çünki Azərbaycan doğrudan o böyük şəxsiyyətə ehtiyacı var. Ondan sonra yenə kontaktınız olur mu? Nəsə sizə tapşırıqlar verirdi mi? Zəngini, belki tapşırıq. Artıq mütəmadi bizim əlaqəmiz oldu. Adi telefonla zəng gəlirdi. Xeyr, bu Nadir Əhmədov çox böyük şəxsiyyət, gözəl insan idi. Rabitə sayəsində böyük professional idi. O hələ Bakı telefon idarəsi var idi. Məncə İran konsulluğuna üzbəüz yerləşirdi. Oran sədri idi. O da mənim pasiyentim idi. O vaxtdan dostluq idi. Sonra bu oldu. Rabitə Nazirinin mavini. Xalq cəbhəsinin dövründə. Yox, yox, yox. Yo. Mütəllibovun. Mütəllibovun dövründə bu Rabitə Nazirinin mavini oldu. Şəkili idi, amma bu daxilən Heydərçi idi. O vaxtlar faksat yox idi. Deməli, Azərbaycanda 1-2-3 yerdə Telex var idi. Deyirlər, Nadir Əhmədov hətta uzaqdan uzağa Heydər Əliyev, qohum. Onu mən bilmirəm. Mən belə işitmişdim ki, qohumluğu var idi, yox? Bəlkəm də ona görə, bəlkəm də. Yəni, o da xəbər tutmuşdu. Heç mən bilmirdim ki, belə bir telefon xətti yaranıb. Deməli, Türkiyə üzərindən birbaşa Naxçıvanla əlaqə var idi. Artıq biz komutatorsuz birbaşa əlaqə saxlayırdıq. Bakıdan dinləyə bilirdilər? Vallahi mənim xəbərim yox idi. O qədər bir artıq mən açıq başlamışdım Heydər Əliyevlə ünsiyyətdə olmaqda. Nə tapşırıqlar verirdi? Nəsə bir tapşırıqları, xahişləri? Bir tapşırıqlar da olmadı. Yəni siyasi mübarizə cəlb eləmişdi sizi? Yox. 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 Amma biz də sizi toxunan olmurdu. Yəni sizə bir təzyiq yox idi hakimiyyət tərəfindən ki, siz Heydər Əliyevlə münasibətlər qurmusunuz, siz Heydər Əliyevə müxalifətə dəstək verirsiniz, oradan da bizneslə məşğulsunuz. Bəlkə də izləyirdilər, bəlkə də şeydir, amma ki, mən açığını söyləyim, mən heç bir nə təzyiq, nə deyil. Heç kəs də gəlib siz biznesinizi əlinizdən almaq istəməzdi. Xeyr. Ki, siz müxalifətə... Elə bir böyük biznesimiz də yox idi. Elə bir böyük biznesimiz də yox idi. Deməli, ondan sonra Heydər Əliyev artıq hakimiyyətə gəlir.
Size... Yo, Heydər Əliyev ondan sonra çox vaxtdan sonra hakimiyyəti gəldi. 92-ci il var, 92-ci ilin yayında. Yani qısa müddətdən sonra demək istəyirəm. Qısa müddətdən sonra hakimiyyətə gəldi. Hakimiyyətə gələndən sonra sizə münasibəti dəyişdi mi? Biz əlbəttə artıq prezident idi. Mənim yadıma gəlir, Türkiyə ailəmlə getməli idim. Yay ayları idi, deyəsən, isti vaxtlar idi. Heydər Əliyev onda Ali Sovetin sədri idi hələ. Ali Sovetin sədri idi. Köməkçisi zəng elədi ki, bəs sənə qəbul edirəm. Mən üzə biletim var, çıxıb gedirəm. Dedi, o yox, təkili gəlməlisən. Nəsə, indiyə qədər nə üçün yadımdadır ki, isti qara kostyum giyindim, tər su içində idim, getdim yanına. İndiyə qədər yadımdadır, deyir, bunu istəyirdiniz, məni gətirdiniz bu əzaba, əziyyətə. Görmürsən nə əziyyətlər mən keçirəm, zat. Belə bir 15-20 dəqiqəli belə maraqlı söhbətimiz oldu. Bəli, Milli Məclisdə kabinetində. Yəni, amma o zamanlara qədər çox tez-tez biz telefonla danışırdıq Naxçıvanda olanda. Məhlur, Heydər Əliyev hakimiyyətə gələndən sonra sizin biznes imkanlarınız çox genişləndi. Yəni o baxımdan ki... Yox, deməzdim. Eyni qaldı. Eyni qaldı. Müəyyən müddətdən sonra əksinə başladı məhdudlaşmağa. Niyə? Bilirsiniz, müəyyən dairələr vardı ki, bəlkə də qısqanırdı. Mənim bəlkə də xasiyyətim ki, başqa cür olardı ki, mən inkişaf edərdim. Mən bacarmadım onu. Bəlkə də, məsəl üçün, bilirəm ki, mənə bir-iki nəfər irad bildirirdi ki, nə var oturmuşsa, get kişi oturub orada, get priyomluda otur. Özü mənə hər yeri bıraxırdılar, tanıyırdılar. Deyirəm, lazım olsam çağırarlar da. Yəni, mən bu belə düşüncə ilə əlbəttə yəni o qaldım Bulgakovun. Amma ki bir dənə üzr istəyirəm sözü kəsirəm. Daima əlini çiynimdə hiss edirdim. Yəni o yəni hər hansı bir təzyiqdə, hər hansı bir mənə qarşı qara qüvvələr artıq aktivləşəndə yəni bu kişi məni müdafiə eləyirdi. Özü də çox möhkəm müdafiə edirdi. Yəni o Mikhail Bulgakovun məşhur sözü, məşhur ifadəsi Master və Margarita'da da söylədiyi kimi ziyalı heç kəsin qapısını döyməz. Lazım olsa çağırarlar və hər şeyi verərlər. Mahmud Bəyim, amma o zaman siz Rəsul Quliyevlə müharibəyə başladınız. Yəni, ona heç qayıtmaq istəmirəm. Mən başlamamışdım, o başlamışdı. Niyə? Mən bilmirəm. Mənim üçün də çox maraqlı idi ki, belə üzdə görüşürdü, eləyirdi, qucaqlaşırdı mənlə. Amma ki, məsəl üçün, Siruz Abəsbəyli var idi, o da çox hörmətli bir şəxsiyyət idi. Rabitə naziri. Yəni, o mənə tez-tez zəng eləyirdi ki, bəs Mahmud, bu Rəsul məndən əl keçmir, mənə zəng eləyir, təhqir edir ki, tez BMT televiziyasını... Sizin məşhur televiziyasını biri yadımda. Bəli. Ki, bağlıyız, onunla belə, istər-istəməz. Yəni, mən artıq bilirdim ki, Rəsul Quliyev mənə qarşı belə bir hərəkətlər eləyir. Bəlkə Rəsul Quliyev bilirdi ki, siz Əliyevlərə çox yaxınsınız, sadiqsiniz. Bəli. Məhz onu görür, siz sıradan çıxarmaq istəyirdi. Bəli. O, məni sıradan çıxarmaq istəyirdi. Hətta artıq mən də o ruslar üçün vabank getdim. Bəli, hətta qovumlarım çoxları mənə deyirdi ki, da sən... Sən elə bu gün sabahlısan, ya sənə həbs edicilə də vurub öldürücəklər belə ikinə. Artıq açıq müstəvidə savaşa keçdi bizi. Mən qəzetdə açıq Rəsul Quliyevdən yazırdım. O mənə zəng eləyirdi, bir-birimizə ağır sözlər deyirdi belə ikinə. Və o tapşırıq vermişdi ki, Respublika Prokurorluğu mənə nəsə eləsin belə. Yəni, açıq müstəvidə başlayanda elə səhəri günü bir gördüm, Cəlal müəllim zəng elədi ki, bəs sən haradasan, dedim, qasins, mehmanxanada. Dedi, gələm Yanova. Gəldi,
koltuk papkasından çıkarttı bir list kağız. Dedi bu kağızı, bu yazını gazette birinci sayfada vermelisin. Baktım, gördüm. Mene ünvanlanmış bir teşekkür mektubudur. Dedim Celal müəllim, mən bunu verə bilmərəm. O yumruğunu vurdu, dedi, mütləq getməlidir. İxtiyarın yoxdur bunu verməyəsən. Bu əlbəttə bu mənim üçün böyük bir dəstək idi. Özü bilirsiniz. Bilirsiniz, ola bilər bu razılaşdırılmış idi hətta ulu öndərlə. Deməli mən ki bu Rəsul Quliyevlə ki bu açıq müstəvidə çox belə siyasi mübarizədə bütün dost tanışamsa itmişdi. Bu məktub, bu yazını görən kimi əlbəttə kim bilirdilər ki, yəni mən öz başına yazını verə bilmərəm, amma Cəlal Əliyevin iş adamına minnətdarlıq məktubu ki, yenə də toplaşmaq başladı. Ətrafıma zəncilər başladı belə. Yəni çox hadisələr olub. Tək Rəsul Quliyevlə yox, başqa hüquq mühafizə orqanlarının nümayəndələri ilə, rəhbərləri ilə. Daha bir məşhur toqquşmanız Cavadov qardaşları ilə idi. Yox, Cavadov qardaşları ilə. O zaman mətbuat yazırdı bunu. Cavadov qardaşları ilə necə mənim qohumluğum çatırdı. Qaynımın qaynları idi. Belə yaxın da olmasa. Lakin Mahir Cavadovla idi mənim toqquşmam. Bunu dövlət başçısı da bilirdi. Bunu 95-ci ildə məlum mart hadisələrindən 2-3 gün sonra məni həbs etdilər. Daha doğrusu gəlib evdən apardılar. Yasamal rayon polis idarəsinə. Mora daxil onda polis rəisi ilə həmin rayonun prokuroru oturmuşdu. Yasamal rayonun prokuroru. Özü də gecə vaxtı idi. Yəni ki, kesənə mən bildirə bilmədim. Cəlal müəllimə xəbər oldu? Yox. Daha mən sıxışdırmadım özümə ki, axşam vaxtı xəbər verim. Səhəri xəbər tutulandan sonra saat o zaman da çox gərgin idi, çox müşavirələr keçirilirdi, tədbirlər keçirilirdi, yəni çox ağır günlər idi. Axşam vaxtı idi, mən də Respublika prokurorluğunun əməkdaşları, mənim sığorta şirkətimdə axtarış edirdilər. Hələ orada telefon zəngi gəldi ki, Ulu Öndərin adından mənə zəng oldu. Daha doğrusu Bəylər müəllim zəng elədi. Dedi ki, bəs cənab prezident deyir ki, başım qarışıqdır, indi xəbər tutmuşam bu özbaşınalıqdan. Sən indi Eldar Əsənov dəvət eləyəcək, məsələ qutardı. Üzr istəyəcəklər, bitdi bu məsələ. Oradan Bəylər müəllimi Naxçıvandan tanıyırdınız? Xeyr, Bəylər müəllimi mən Naxçıvanda görməmişdim. Bəylər müəllimlə mən Bakıda tanış olmuşam. Bəli, 93-cü ildə. Eldar Əsənov sizi dəvət elədi və sizdən üzr istədi? Üzr istəmədi. Yəni, mənim yanımda başqa hüquq mühafizə orqanlarına zəng elədi, hədələdi, elədi ki, mənə cənab prezident irad bildirib, nə üçün özbaşınalıq edirsiniz, bu adamı nə üçün həbs etmək istəmirsiniz beləncinə və demək olar ki, sabahsı günü tamam qutardı. Yəni, çox incidirdilər də sizi. Əlbəttə, bu, bir söz müəyyən qara qüvvələr, bilməyəm, qısqanırdılar, istəmirdilər. Mən təxmin edirdim ki, kimlər bu məsələni, bir söz adamlar var. Mən o zamanlar seçkilərdə deyirdim, bir dəfə də həmin 1994-cü il oktyabr hadisələrində gecəyə mənə dəvət edirdilər prezident aparatına, Heydər Əliyevin yanında. Az bir insanın yanında mən çıxış elədim. Və orada mən sözümü dedim ki, dedim, çoxları elə bilir ki, Heydər Əliyev ancaq vəsfədə olanların prezidentidir. Amma Heydər Əliyev xalqın prezidentidir. Bizim prezidentimizdir. Niyə lazım qısqanırsınız siz? Hər tərəfdən siz təcrid eləsin. Mən onda yəni, səsimi belə bildirirdim. Mən etirazımı belə bildirirdim. Amma, həmin şəxslərə. Amma burada sizin kabinetinizdə bir neçə şəkil də gördüm. Siz indiki, hazırki prezident İlham Əliyevlə də, yəni o zamanki şəkillərdə, sonraki 90-cı illərdə yaxın təmasda olmuşsunuz. O zaman deyirdilər ki, çox yaxın münasibətləriniz olub. Necə tanış olmuşsunuz prezidentlə? İndi mən də
bu tamam başka mevzudur. Ya bu da maraqlıdır. Yani fırsatdan istifadə edib. Bu başka bu da... bir mevzudur. Əlbəttə bu cənab prezidentlə ümumiyyətlə bu ailə ilə tanış olmaq, ünsiyyətdə olmaq bu həyatımın bu şanlı səhifəsidir. Bilən ki nə. Mahmud müəllim, amma 96-cı ildə Azərbaycanı tərk etdiniz. Yəni 95-ci ildə incidiz getdiniz də. Belə deyə bilərəm. Bəli, 95-ci il, məlap onun təfərrüatı ilə mən danışa bilərəm sizə. 95-ci ilin seçkilərində Şamaxıda biz çox uğurla başa vurduq seçkini. Demək onlar ki, böyük fərqlə seçkini qazandıq. Seçkini qazandıq. Elə oldu ki, sonra 2 həftə ərzində komissiya yaradıldı, seçkin nəticələri yoxlandı və ləğv olundu. Məlum şeydir ki, buna kim təzyiqləri göstərirdi. Rəsul Qulyev isə parlamenti buraxmadı. Buraxmadı, görmək istəmirdi. Mənə də görmək istəmirdi də. Bundan doğrudan çox incirlik idim mən. Və noyabrın indiyə qədər yadımdadır, 22-si idi. Ay, noyabrın 22-si idi. Artıq yorulmuşdum, çünki bu seçki kampaniyasını biz möhtəşəm keçirdik biz. Seçki kampaniyası çox böyük əks-səda yaratdı. İnsanlar qarlı günə, soyuq günə baxmayaraq, elə sən körək sırasına düzülmüşdülər, hamısı gəlmişdi seçkiyə səs verməyə. Yəni, bu mənə stres yaratmışdı artıq doğrudan. Mənim yadımda da o proses. Çünki biz necə, əsasən o zaman Bakıda Naxçıvanlı, yəni Naxçıvan kökənli, Ermənistanlı biznesmenlər böyük nüfus əldə edirdilər və əlbəttə Şamaxı regionundan əhalinin, seçicilərinin müəyyən mənada rəğbətlə qarşıladığı öz həm yerlisi Mahmud Məmmədov. Məncə bax bu fenomen bu o zamanki bax bu sıçrayış həm də onunla bağlıdır ki, öz Şamaxılımızdır da. Səs verib bu kişiyə. Bəli, amma bilirsiniz orada yəni bütün mənim çıxışlarımda elə bir kənd olmadı ki Şamaxının, elə bir kənd olmadı ki orada mən gedib cəmaatla görüşməyim orada. Çox gözəl təşkil eləmişdi, amma hər yerdə mənim bir sözüm vardı ki, biz Heydər Əliyevin əsgərləri, biz Heydər Əliyevin sadiq insanları, onun siyasi kursunu dəstəkləyirik və o bizim siyasi liderimizdir. Deməli, incidiniz və çıxıb getdiniz? Yox, indi danışım da, onu da sizə əgər sual verdinizsə, təfərrüatı ilə danışım. Ayın 22-si idi. Mən tapşırdım, biletləri aldım. Belə oldu ki, gecə vaxtı, axşam idi ya nə idisə, mənə zəng gəldi. Deyəsən, həftənin ya üçüncü, ya dördüncü günü idi. Çünki mənə dedilər ki, altıncı gün Ulu Öndər səni dəvət eləyir. Həmin bu seçki ilə bağlı, bilmirəm, ya mənə başqa yer təklif olunacaqdı, nə idisə. Mən dedim, getməliyəm, çünki iki ildir gedəməm, noyabrın 24-ü. Oğlumun doğum günüdür, o da İstanbulda oxuyurdu. Yəni, həm onun yanına gedirəm, həm də ki, 2-ci Dünya Müharibəsinin qurtarmasının 40 illiyi idi və Ulu Öndər bir 15 gün Respublikada olmayacaqdı. Ya əvvəlcən Fransaya gedi, sonra İngiltərə, ya da ki, əvvəlcən İngiltərəyə. Yəni, 15 gün olmayacaqdı və mən dedim ki, icazə, yəni, mən çıxım gedim, icazə verirsəm, mən çıxım gedim, mən olmayanda İndi Ulu Öndər olmasa, indi Allah bilə nələr olacaqdı. Çünki çox mənə qarşı agresiv idilər. Müəyyən qüvvələr çox agresiv idilər. Və Ulu Öndər dedi ki, düz deyir, Mahmud getsin. Deməli, çox maraqlı hadisə oldu. Nəsə, təyyarəyə mindi, təyyarə Türk Hava Yollarıdır. Mənim yoldaşım, qızım və məni ötürən mənim işçilərim. Təyyarə mindi, təyyarə Xortumdan ayrıldı, artıq uçuşa hazır idi. Deməli, mühərriklər söndürüldü, təzdən qayıtdı Xortuma. Mən nəsə ürəyimi damdı, anladım ki,
deyəsən, xəbər veriblər, əlbət deyirlər ki, Mahmud ölkədən çıxır. Getdim qapıya tərəf, sərhədçi durmuş ki, olmaz da qayıtmaq. Nəsə bir təhər qayıtdım zala. Nəsə gözləyirdim, bir 15-20 dəqiqə şey, sonra xəbər elədilər ki, bəs təzdən dəvət olunursan, bəs təyyarışdır. Ondan sonra xəbər tutdum ki, məsələ belə idi, deməli, oran polis rəisi görmüşdü ki, mən İstanbula gedirəm. Əlbəttə rəhbərliyinə məlumat vermişdi. Rəhbərliyi də ulu öndərdən nəsə tapşırıq göstəyirdi. Cənab prezident də demişdi ki, mənim xəbərim var. Elə də çıxdım, getdim. Sonra elə oldu ki, elə orada işlərim, orada bir il qaldım. Sonra Rəsul Quliyevin istifasından sonra qayıtdınız. Bəli, Rəsul Quliyevin istifasından sonra bəli. Ondan sonra işləriniz necə getdi? Yox, artıq bilirsiniz necədir. Müəyyən baxımdan biraz sınmışdım mən. Yəni artıq yəni bu seçkilər, sonra o mübarizə mənə artıq pis təsir eləmişdi. Yəni işdə demək olar ki, boş buraxdım. Mən çox boşluqlar buraxdım. Yəni Rəsul Quliyev getmişdi, amma yenə də başqa qüvvələr var idi. Daha Rəsul Quliyev kimi deyildilər, amma müəyyən çətinliklər yaradırdı. İndi adam da yorulur da hər dəfə. Rəsul Quliyevin yeri heç vaxt boş qalmaz. Nə bilim, çox maraqlı insanlardır. Onsuz da bu lap biznesdə, lap müəyyən işdə bilirsiniz, hər hənin özünün bir payı olmalıdır, işi olmalıdır. Əksinə mən onun tərəfdarıyam ki, rəqabət olmalıdır. Rəqabət olmayan yerdə istəyir ticarətdə olsun, istəyir istehsalatda olsun, istəyir kənd sərfatında olsun, inkişaf olmayacaq. Gördüm ki, biraz çətinliklə ona görə də biraz qapandım özümə daha doğrusu və gözdən itdim. Amma bank qalırdı, bank işləyirdi. Bank adı vardı ki, işləyir. Çünki o zaman Milli Bankın sədri Elman Üstəmov sizdimiş ki, Rəsul Quliyev gedirdi, başqaları yaranırdı. Bilmirəm buna nə etmişdim. Hər tərəfli mani olurdu. Yəni, çox qısqanclıqla. Elə banklar var idi ki, 600 milyonlarla, 500 milyonlarla kredit verirdi. Bizə isə 1-2 milyonu çox görürdü kredit verməyi belənçinə. Amma buna baxmayaraq, ayaq üstə qaldınız. Bir söz, bu ayaq üstə qalmaqda bu öz yəni ağır nəticəsini göstərir. Həm səhhətdə, həm tez yaşlanmaqda. Neçə yaşınız var, Mahmud? 66. Maşallah, Allah ömür versin. Sağ olun. Mahmud müəllim, sonuncu dəfə Heydər Əliyevlə nə zaman danışdınız? Xatırlayırsınızmı? Bəli, 98-ci ildə yubileyində. Yəni 75 yubileyi, 75. Bu da foto var. Hə, siz təbrik edirsiniz. Fotoda gördüm. Ondan sonra daha görüşürüz. Yox. Mən yenə də deyirəm, yəni məndə o xasiyyət yoxdur ki, o ruslar deyirlər, aviasiya belə də yapışım, ay iki dəqiqədən bir zəng eləyim, narahat eləyim. Sözsüz misal kəsdiriz də, yəni lazım olsaydım çağırardım. Aman ki, o görüş əlbəttə çox mənim üçün qürur verici görüş idi. Yəni, bilmirəm neçə nəfər o zaman yanında oldu onun təbriki 75 illiyin, amma məncə məhdud sayda idi. Məhdud sayda idi və onun rəhbəri olduğum partiya, təsisçi olduğum qəzetə verdiyi qiymət mənim üçün əlbəttə bu gözlənilməz idi. Allah, indiki prezident tərəfdən necə bir dəstək hissəyirsinizmi? Üz istəyirəm, amma yox. Sonra bir dəfə də görüşümüz olub, fikrimdən çıxıb. Bəli, 2001 idi ya nəsə, deyəsən, fotomuz var orada. Bir yerdə də sonra da sağollaşırıq. Əvvəlcə məni tanımadı. Mən çox İdmanla dəyişmişdim. Mən qayıtdı ki, sən kimsən? Dedim, Mahmud. Bu, belə baxdı. Dedi, hansı Mahmud? Dedim, Günay qəzeti. Baxdı mənə. Məncə elə düşündü ki, mən xəstəyəm. Eynəyini çıxartdı, başını yerlədi. Hətta o momentlərdə tutmuşdular
fotoqraflar. Belənkinə orada belə görüşümüz oldu, 1-2-3 dəqiqəlik təmasımız oldu, bitdi oyunla. Mahmud müəllim, belə nəticəyə gələk ki, 1990-cı illərin əvvəllərində siz bir qeyri-müəyyən mübarizəyə atıldınız. Və sonradan bu mübarizə öz bəhrəsini verdi o baxımdan ki, Azərbaycan dövləti quruldu və bugün Azərbaycan dövləti çox güclüdür. Heydər Əliyevin sayəsində sonradan onun davamçısı, siyasi davamçısı İlham Əliyevin xidmətidir ki, Azərbaycan öz ərazi bütövlüyünü təmin etdi, güclü iqtisadiyyat qurmaqdadır, inkişaf etməkdədir. Demək olaraq ki, belə bir deyim var da, deməli bax, bu qurbanlar əbəs yerə deyilmiş. Yəni, suiqəst, çətinlik, Rəsul Quliyevlə toqquşma, Mahir Can... Deməli, sizin də bir vətəndaş olaraq, bankir olaraq, biznesmen olaraq, eyni zamanda bir vətənpərvər insan olaraq, sizin də bax, bu bugünkü Azərbaycanın təşəkkülünə bir töhfəniz oldu. Bu bəlkə çox yüksəksiz. Yo, niyə yanlış demədiniz? Bilirsiniz, nə bilim. Yəni əbəs yeri olmadı da, mən onu. Yo, əlbəttə bu. Yəni bu bizim borcumuzdur. Mənim ki məndən artıq dəfələrlə çox artıq bu prosesdə iştirak edən böyük şəxsiyyətlər olublar. Onların gördüklərini bəlkə mən heç sıfırdan %1-ni eləməmişəm. Mən heç vaxt məsəl üçün Cənab Prezident o 90-cı il haqqında aradısa bir ay bundan qabaq məlumat verdim. Heç nə bəylər müəllimində xəbəri var idi. Belə, bilirsiniz, mən bununla öyünmürdüm. Heç vaxt, hətta o kitab çap olandan sonra biraz olsun, biraz narahat sezimə deyirdim. İndi deyəcəklər ki, bu yazdırıb. Halbuki hamı bilirdilər ki, İsa Nəcəfov çox prinsipial adamdır. Çox olduğu can, həm təmiz paç, həm də prinsipial adamdır. Yəni, o xırdalığına qədər bu işi araşdırdı və üstü açıldı bu məsələnin. O, siz deyirsiniz ki, Heydər Əliyev baxdı Rəsul Quliyev. Tək ki, Rəsul Quliyev yox. Müəyyən, mən sizə bir epizod danışım. Yəni, həyatımda o ağır günlərdən. Həmin o 95-ci ildə ki, mən getmişdim İstanbula, təxminən bir ay sonra, bəli, dekabr ayıdı deyəsən, səhətimdə də problemlər var idi. Gecə vaxtı ki, saat 2 idi, 3 idi, yadımda deyil, xatırlamıram. Bir gün telefon zəngi, mobil telefonuma götürdüm. O vaxtlar Milli Təhlükəsizlik Naziri Namiq Abbasov idi zəng eləyən. Mən də Namiq müəllimi çox yaxşı tanıyırdım. Öz işinin peşəkarı idi, həm də ki, çox böyük ziyalı idi. Bu, mənə dedi ki, sən haradasan? Namiq müəllim soruşdu ki, haradasan? Dedim, İstanbulda evimdə, oğlumla. Dedi, bu günlərdə Avropaya getməmisən? Dedim, xeyr. Deyir, dəqiq, dedim, siz pasportumu səhər skan eləyim, göndərim, mən içəri getməmişəm. Dedim, çox həyəcanlandı. Nə məsələdir? Dedi, mən sizə bir 10 dəqiqə zəng eləyib bu barədə deyərəm. Bu 10 dəqiqə oldu, 2 saat. Deməli, mən İstanbulda yatmadım. Deməli, bu kişi bu açı da işinin başında. Sonra zəng elədi ki, mənim problem yoxdur. Həyəcanlanmıyor, heç bir problem yoxdur. Deməli, yox, mən necə artıq problemsə yata bilmirəm. Siz mənə deyin, Bakıya qayıdanda danışaram. Nəsə, Bakıya qaydanda qəbuluna getdim Namiq müəllimin. O mənə əhvalatı danışdı ki, onun idarə rəhbərlərindən biri o vaxtlar nə deyirlər, služebna zapiska. Xidməti arayış. Xidməti arayış, bəli. Cənab prezidentə Heydər Əliyevə göndərib ki, güya mən müəyyən qüvvələrlə Zalcburqdayam və Azərbaycanda çevriliş hazırlayıram. Təsəvvüzə gətirirsiniz ki, Ulu Öndər mənim şəxsiyyətimi tanımasaydı və mənim sadiqliyimə inanmasaydı, indi nə ola bilərdi, bilmirəm. Və gecə ilə Namiq müəllimi məcbur eləmişdi ki, Mahmudun telefonunu tap.
O da deyirdi ki, bilmirəm. Dedi, onda Cəlala zəng elə, öyrən ondan Cəlal Əliyevə. Gecə ilə Cəlal müəllimi duruzub öyrənmişdilər və görmüşdülər ki, mən Bakıdayım. Yəni, bu özü göstəricidir ki, Heydər Əliyevin yəni, mənim səmiyyətimə, sadiqliyimə güvənirdi. Yəni, bu hadisə, təsəvvüz edir ki, o 2 saat sonra Bakıya qayıdana qədər gedib Namiq müəllimlə görüşənə qədər nə qədər həyəcanı yaşamaq eləmək. Bu özü nə kimi hadisə. O qədər belənki hadisələr olmuşdu ki, bilmirəm, 2000-ci il idi ya, neçənci il idisə Zakir Qaralov baş prokuror təyin olmuşdu. 2000-ci ildə? 2000-ci ildə. Təxminən 2 ay idi, 3 ay idi. Mən də Almaniyada idim, havalimanda, Frankfurtda, Bakıya dönürdüm. Bir mənim telefon zəngi gəldi, hə, dedi, salam, salam, hə. Dedim, mən Respublika Prokurorluğunun ağır cinayətlər başı idarəsindənəm, müstəntiq yadımda demirəm, hə. Siz bizə lazımsınız. Dedim, lazımam, mən yəni havalimandayam, sabaha Bakıda olacağım. Mən səhəri gəldim, dedilər ki, sənə cinayət işi qaldırılır. Məlum şeydir ki, qurama bir şey idi. Amma nə məni çağırırdılar, nə dəvət edirdilər. Müəyyən şəxslər vasitəsilə hədə qorxu gəlirdilər belənkinə. Mən deyirəm, yaxşı, indi bilim də, cinayətimin adı nədir, familiyası nədir. Bir dənə deyirdilər ki, çox böyük cinayətdir. Çox böyük cinayətdir, amma ad familiyası yoxdur cinayətin. Sonra bir vəkil vasitəsilə öz bir adamları vasitəsilə mənə çatdırdılar ki, güya mən hansısa bir cinayətkara $500 pul vermişəm ki, sən get Rəsul Quliyevə suiqəst elə 95-ci ildə. Yəni, harada vermiş, özü də $500, belə də yazılıb $500. Onda mən Ulu Öndərə müraciət elədim. Çox böyük rezonans oldu. Hə. Yəni, həmişə onun dəstəyini mən hiss eləmişəm. Həmişə o. Yəni, imkan verməyib ki, məni batırsınlar, mənə böyük zərər dəysin belənkinə. Baxmadan, xoş xatirələriniz üçün bu, eyni zamanda Heydər Əliyevin şəxsiyyətinin həm də eyni zamanda bu hərəkatda çox böyük rol oynamır Cəlal Əliyevin şəxsiyyətinin müəyyən o çalarlarını əks etdirdiniz və buna görə söz təşəkkürümü bildirirəm. Buyurun. Çünki hesab edirəm ki, elə incə məqamlar var ki, bunlar mütləq nəql olunmalıdır. Bunlar haqqında danışmaq lazımdır. Yəni, bunlar tarixdə qalmalıdır. Və mən ümumiyyətlə tarixin tədqiq zamanında memuarlara və memuaristikaya çox böyük önəm verirəm. Düşünürəm ki, memuaristika tarix haqqında ola bilər ki, subyektiv, amma çox dəqiq bilgi verən dəstixətdir. Və məhz bu dəstixətdə görə mən sizə təşəkkürümü bildirirəm. Çox orijinal, çox təbii, çox səmimi bir müsahibəyə görə. Mənim üçün ağır idi, sözün düzü. Yox, çox səmimi idi. Çox səmimi idi. Mənim üçün bu, bunları danışmaq, bilirsiniz, biraz mən sevmirəm ki, çox şeyləri reklam xarakterli olsun, yəni, deyim, nədir, nə deyil. Əlbəttə, yenə də deyirəm, bəlkə o Ulu Öndərin 100 illiyi qismət olmasaydı, məsəl üçün, mənə görün, bəlkəm də heç vaxt bu elə batıb gedəcəkdi, heç vaxt da danışılmayacaqdi. Həm də baxımdan bir məsələ var ki, Azərbaycanda bütün iş adamları dövlət işindən və büdcədən bu sahəyə gəliblər. Siz bir gündə dövlət işində işləməmişsiniz. Yox, qismət olmayıb dövlət yəni, işində işləmək heç bir zamanda. Mən açıq deyim, heç bir dövlət adamı deyə bilməz ki, bu dövlətin hansısa sərmayəsindən, hansısa dəstəyindən bəhrələnib. Onu mən sizə əmin edirəm ki, yəni heç kəs onu mənə irad tutdura bilməz. Əfsuslar olsun ki, mütənasiblik pozğunluğu var. Mənim mütənasiblik. Ona görə də hələ mən sakitcə qapanmışam özümə, qırağda oturmuşam. Yəni, nadir biznesmensiz ki,
1992-ci ildə də bax bu cür Mahmud Məmmədov olmuşsunuz. Bugün 2023-cü ildir, yəni 31 ildən sonra həmin Mahmud Məmmədovsuz. Ola bilər ki, miqyasda kiçik fərqlər olar, amma təxminən eyni mənzərədir. Ona görə də bu da bu müəyyən mənədə zamanımız üçün bir unikallıqdır. Mahmud Məmmədov. Yəni doğrudan mən tanıdığım əksər iş adamları bu və ya digər şəkildə dövlət büdcəsi ilə bağlı olublar. Heç bir siz, zaman. Siz heç zaman bağlı olmamışsınız. Heç bir zaman. Heç kəs deyə bilməz ki, ya hansısa bir mənə yəni dəstək olub nə barədə. Mən yenə də deyirəm, mən bu ailəyə başda ulu öndər olmaqla, sonra da ki, indiki cənab prezident İlham Əliyevin həmişə dəstəyini mən, yəni, bilirsiniz necə nə dəstək? Mənə qarşı olan haqsızlığa da, yəni mənim gücüm çatmazdı mən tək. Bəlkə bankım da bir 20 il bundan qabaq bağlanardı. Respublikada 0-dan bank sektorunda 0,5% payı olan bank Azərbaycana hansı bir zərəri verə bilər və yaxud nə qazana bilərik, nə itirə bilərik dövlət büdcəsinə? O böyük banklar nəsə edə bilər, o beynəlxalq bank ki milyardlarla Respublikaya 17 milyarda qədər verdi. Onların dərdini keçmək lazımdır. Onları nəzarət eləmək lazımdır. Yoxsa heç bir dəstək olmayan banka öz gücümüzlə, öz sərmayemizlə nəsə qurmuşuq, yaratmışıq. İndi ola bilər, bəli, imkanımız yoxdur. Bəlkə, yəni, müəyyən səbəblərə görə böyük pul qazana bilmirik, böyük iş görə bilmirik. Amma əsas odur ki... Əsas odur ki, sütun var. Sütun dayanıb. Bir göstərsinlər də, məsəl üçün, təsəvvür gətirin ki, 31 illik Cənub Bankdır. Bizim bu dəqiqə Mərkəzi Bankı 1 manatlı borcumuz yoxdur. Kredit borcumuz yoxdur. Halbuki banklar, yenə dedim də, o böyük banklar 600 milyon, 400 milyon, 300 milyon, elə pullar. Onların 10% bizdə olsaydı, bəlkə biz də qol qanad açardıq, inkişaf edərdik. İnşallah qol qanad da olar. Minnətdarım sizə. Buyurun. Çox sağ olun.